redaksiyonumuz devam edirken bizden en çok izleyicilerimiz, müşterilerimiz tarafından talep gören modellerden biri var. Hyundai Elantra'nın 1.8 motoru. Şimdi neçinci yıl oynayacak? Demek 2011. 2011 oynanılacak. 155 bin mildedir avtomobil. Start 1450 dolar. Düzdür. 1450 dolarla başlayacak. Bak bu gördüğünüz avtomobil hele ki var. İndi növbədədir. İndi hele ki sentri oynuyor. Yani qeyd edim ki bəzən izleyiciler düşünür ki ancaq Prius'u gətirmək olur. Xeyr. İstədiyiniz hər modeli gətirmək olur. Misal Sentra'da normal maşındır. Azərbaycanda sevilən maşındır. Sadə motordur. Yəni 4 silindirli sadə motordur. Baxırıq. Misal üçün Grey 1.8 4 silindir. Benzin. Aha. Bu hansı kodundan oynuyor? Şey nədir bunun zədəsi? Bunda elə belə indir var, xanalı. Time extended. Hı-hı. Satıldı cəy lan sizə. Neçə udlar o? Bunu orada yerə baxasın. Hə. İndi Ford Fusion oynuyor. 1.5'dir. Hə, 1.5. EcoBoost motoruna 83 bin mil 2400 dolar veriblər. 2500. Bu Gürcistan'dan verirlər, bu göstərir. 2500 verdilər. 2550. 2600. Aha. Neçəyə qədər görəsən bu? 2600'ə getdi. 2016. Bak bu Ford Fusion. Əzikləri neydi zədəsi? Arxada da yoxsa yoxdur zədəsi? Zədəsiz. Zədəsiz. Aha. Növbət de Chevrolet Aveo. Önə əzikdi bunu. İnanmıram bu baha gelsin. Georgia. Aha. 1300. Düz zədəsi, elə bir ciddi zədəsi yoxdur ama trabeqi də var da 128 minlə 108 motor. Aha. Bu nədir? Dodge Challenger 2018 3.6 motor və abrazını 6 silindir 40 min probeqdədir. Hal-hazırda Florida'dan 4600 dollar, 4700 dollar, 4800 təkliflər artır. 4900 təkliflər davam edir. 5000 Florida'dan 5000 dollar. 5100 5100 5200 5300. Aha. Görək bu kimə və neçəyə qismət olacaq? 5500 5600. Bəli, aksiyon qızışır. Bizimkilər ekonom maşınlara yönəlsə də Amerikalılar görür ki, böyük mühərrikli böyük mühərrik yazımı olan maşınlara yönəlir. 5800 5900. Yəqin 6000-ə dayanarlar məncə. 100-100 artır artıq. Gördüyünüz kimi 100-100 artım eləmək olar. 6000 dollar 6100 dayanmır. Alabama'dan 6100. Ama maşın o kadar da çok pis vəziyyətdədir. Bunu görək nə oynayır bundan sonra. 2006 var. Bir tane de Chevrolet Traverse var. 7000 dollara kadar arttı. Neçəyə satıldı? 7000. Qara. 3-cü ildi. Hə. 9800 ilə başladı. 9800 verirlər daha doğrusu Texasdan. 100-100 artır. Bu elə modeldir ki, həm Amerikadan ala bilər, həm də Azərbaycandan. Gürcistandan da ala bilər. Amma patuşkası atıb, amma patuşkası atan maşını yəni bu qiymətə vermələr, nə bilim.
Bu kadar da bizden maraqlı deyil. Keçen növbəti maşına. Aha, kuruz. Minimum bir neçədən veririk? Hayırlı olsun. Tuttum. 1625. Tebrikler. Hayırlı olsun. Bəli, aksiyon devam ederken sonda aksiyondan udduğumuz maşını mən sizə göstermek istedim. Chevrolet Cruze'du. 2000 neçəydi bu? 2012 LTZ RS'di de. RS. Şekillerine bakırıq. Hal-hazırda ne xərc tələb edir? Maşında ne problem var? Bax, müştərilər, misal sifariş verəndə nə qədər müddətə biz maşını çatdıra bilirik Bakıda, Meyvəldə? 2 ay yarım maksimum. Qışda yəqin daha tez gələr, ya yayda tez gələr? Yayda tez gələr. Yayda tez gələr, hava şəraitindən asılı olaraq. Misal üçün, ən çox bizə sual verirlər, birdən maşının yolda başına nəsə gəlsə, pulumuz batır mı? Yox, sığortalıdır. Bütün maşınlar sığortalıdır. Daşınmaz sığorta almadır. Daşınmaz sığorta aldı. Puldakı əvvəlcədən təbii ki verilməlidir. Maşının pulu, yol xərci. Düzdür, yol pulusu, maşını. Rəsmi qayda bankdan köçürmə olur hamısı. Bankdan, invoice vasitəsilə köçürmə olur. Yəni bu təhlükəli bir şey deyil. Sadəcə, baxın, kimlə işləmək lazımdır, kimlərlə işləyirsiniz. Gedirsiniz, bəzən allanırlar ucuz görüb. Allanırlar, yanlış insanlarla işləyirlər. Bəli, inşallah bu maşını indi Bakıya gələndə biz gömrükdə təhvil alan vaxtımız biz sizə çəkib göstərəcəyik. Bəli, aldığınız kimi. Orada da çəkib göstərəcəyik inşallah izləyicilərimiz sizinlə bölüşəcək.